Hər vaxtınız xeyir. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Bugün dünyaya baxışda izləyəcəksiniz. Misirin yeni baş naziri kabineti formalaşdırmağa başlayıb. Hələb şəhərinin sakinləri etiraz aksiyası keçirib. Prezident Roosevelt'in əlil olduğu nümayiş etdirilən video yazı aşkar edilib. ABŞ Kolleji'nin profesörü, Birleşmiş Ştatların sabiq prezidenti Franklin Delano Roosevelt'in əlil arabasında oturduğu nümayiş etdirilən video yazını aşkar etdiyini deyib. Sabiq prezidentin əlil olması o vəfat edənədək Amerika ictimaiyyətindən gizli saxlanılırdı. Indiana ştatında Franklin Kolleji'nin profesörü Ray Begovic video yazını Maryland'də Kollej Parkı Milli Arxivində tədqiqat apararkən aşkar edib. Roosevelt 1921-ci ildə 39 yaşındaykən poliomiyelit xəstəliyinə tutulub və o zamandan bəri köməksiz yeriyə bilməyib. 4 dönəm hakimiyyətdə olduğu dövrdə Roosevelt əlil arabasından istifadə edib. Lakin Amerika ictimaiyyəti onun əlil arabasından istifadə etdiyindən xəbərsiz idi. Video görüntüdə Roosevelt'in 1944-cü ilin iyul ayı Pearl Harbor'da USS Baltimore gəmisini ziyarət etdiyi nümayiş etdirilir. Franklin Roosevelt'in əlil olduğu onun prezidentliyi dövründə dövlət sirri olsa da, ABŞ'ın 2. Dünya Müharibəsi dövrü olduqca popüler prezidentin Washington'da qoyulmuş heykəli onu əlil arabasında oturduğu yerdə göstərir. Misirin yeni təyin edilmiş baş naziri Nazim Əl-Biblavi yeni kabinetini formalaşdırmağa başlayıb. Dövlət mediasının bildirdiyinə görə baş nazirin yeni planlarına Müsəlman qardaşları və Nur partiyasına təkliflər irəli sürəcəyi də daxildir. Misirin dövlət televiziyası ölkədəki siyasi keçid dövründə konstitusiyada dəyişikliklər, parlament və prezident seçkilərinin keçirilməsini planlaşdıran prezident Adli Mənsur və yeni baş nazir yığıncaqlarını nümayiş etdirir. Müsəlman qardaşları dövlət başçılarının keçid planına nəzarət edən qruplar arasındadır. Bu arada isə Qahirədə nümayişçilər ilk Ramazan duasını etmiş və iftarını açmışdır. Mursi tərəfdarlarından biri Ramazanın zorakılıqlara son qoyacağına ümid etdiyini bildirib. Hələb şəhərində üsyançılar ac sakinlərin aksiyasını dağıtmaq üçün havaya atəş açıb. Şəhər blokadada saxlanıldığına və hökumətin nəzarətində olan bölgələrdən ərzaq və dərman gətirilməsinə icazə verilmədiyinə görə burada çatışmamazlıqlar böhran həddinə çatıb. Artıq bir neçə həftədir üsyançılar Hələbə təchizat gətirilməsini dayandırıb. Üsyançıların bu taktikasının məqsədi prezident Bəşər Əl-Əsədin təchizat marşrutlarını zəiflətmək olsa da, bölgədəki minlərlə sakin indi ac qaldıqlarını deyirlər. Çərşənbə günü internetdə yerləşdirilmiş videolarda üsyançıların nəzarətində olan Bustan Əl-Qəsr rayonunda sakinlərin yoxlama məntəqəsinə hücum etdikləri nümayiş etdirilib. Qərb hissələri hökumət nəzarəti altında olan Hələb şəhərində 2 milyon adam yaşayır. Müstəntiqlər Kanadanın Quebec bölgəsindəki kiçik qəsəbədə neft tankerinin reisdən çıxması nəticəsində baş vermiş partlayışın səbəblərini araşdırır. Kanadanın Nəqliyyat Təhlükəsizliyi Agentliyinin rəsmisi Ronald Ross bildirib ki, lokomotivin 5 vaqonundan birində yanğının başlaması təhqiqatın diqqət mərkəzindədir. Yanğın qısa müddət ərzində yanğın söndürənlər tərəfindən söndürülüb. Montreal, Maine və Atlantik dəmir yolları şəbəkəsinin başçısı Ed Burkhardt yanğın söndürənlərin əvvəlcə lokal yanğını söndürən zaman birinci lokomotivin mühərrikini söndürüb əyləci buraxdığını deyib. Burkhardt qəzaya səbəb olaraq bunu göstərib. Qatar qəsəbəyə doğru eniş boyu hərəkət etdiyi zaman relsdən çıxıb və bundan sonra partlayış baş verib. Hadisə nəticəsində 13 nəfər həlak olub və 37 nəfər itkin düşüb.
Günün mühüm xəbərləri və reportajlarını habelə bloqlarımızı Amerikanın səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız 3w.amerikanınsesi.org'dur. Washington'dan Amerikanın səsinin televiziya studiyasından mən Bəxtiyar Zamanov sizinlə xudahafizləşirəm. Salamat qalın.